Başla. Stop. Yes, yes. Activia'mı yine kim götürdü? Göz değmesin. Bugün yaxşı formadasın. Aha, 14 gündə Activia'mı sən yersən. Yalnız Activia'daki unikal Actiregularis fermenti zəruri miqdarda mədədən bağırsağa keçməklə həzmi təbii yolu tənzimləyir. Siz də sınayın. Əgər faydasını 14 gün ərzində hiss etməsəniz, istifadə etdiyiniz məhsulları gətirin və pulunuzu geri alın. Rahat həzmin zövqün yaşa.